Yanvarın 1-dən Azərbaycana idxal olunan minik avtomobillərinə tətbiq olunan aksiz dərəcələri artırılıb. Minik avtomobillərində mühərrikin həcmi 2000 kub santimetrədək olduqda, mühərrikin həcminin hər kub santimetrinə görə 0,130 manat, mühərrikin həcmi 3000 kub santimetrədək olduqda 600 manat, üstəgəl mühərrikin həcminin 2001-3000 kub santimetr hissəsi üçün hər kub santimetrə görə 5 manat, mühərrikin həcmi 4000 kub santimetrədək olduqda 5600 manat, üstəgəl mühərrikin həcminin 3001-4000 kub santimetr hissəsi üçün hər kub santimetrə görə 13 manat, mühərrikin həcmi 5000 kub santimetrədək olduqda 18600 manat, mühərrikin həcminin 4001-5000 kub santimetr hissəsi üçün hər kub santimetrə görə 35 manat, mühərrikin həcmi 5000 kub santimetrdən çox olduqda 53600 manat, mühərrikin həcminin 5000 kub santimetrdən çox hissəsi üçün hər kub santimetrə görə 70 manat aksiz dərəcəsi tətbiq olunub. Bəs görəsən rüsumların artırılması avtomobillərin qiymətinə nə kimi təsir göstərib? Hansı avtomobillərin qiyməti bahalaşıb? Alıcılar daha çox hansı avtomobillərə üstünlük verirlər? Bu suallara aydınlıq gətirmək üçün Badamlar qəsəbəsində yerləşən avtomobil satışı mərkəzinə baş çəkib bazardakı vəziyyəti öyrənməyə çalışdıq. Rüsumların artırılması bazarda vəziyyəti bir xeyli dəyişib. Demək olar ki, bütün avtomobillərdə bahalaşma müşahidə edilir. 2006-cı ildən bəri idxal olunan avtomobillərin qiymətində daha kəskin bahalaşma müşahidə olunur. İkinci əl avtomobillərin qiymətində hələlik elə də qiymət artımı nəzərə çarpmır. Satıcılar rüsumların artırılmasından sonra yeni gətirilən avtomobillərin qiymətində fantastik dərəcədə bahalaşma olduğunu bildirdilər. Əsasən 3 motora kimi yəni bahalaşma olub, yəni cüzi miqdar 3 motora kimi. 3 motordan sonra isə böyük miqdarlarda bahalaşmadan söhbət gedir. 3 motora kimi yəni harca təxmini 500 manat, 600 manat, yəni az miqdarda bahalaşma var. Bu maşınlarda təqribən nə qədər artım var? Məsəl üçün baxır motoruna görə, yəni model nədir bu maşınlarda? Məsəl üçün Mercedes GLS-dir. GLS. Aha. 3 motor. Bəli. Nə qədər artım var bu maşınlarda? Ya, bunlarda yəni 1000-2000 dollar, məsəl 5 motorda məsəl üçün 4000-5000 dollardan söhbət gedir. Maşın bazarında mühərrik həcmi yüksək olan avtomobillərin bazarı ölüb. Artıq alıcılar avtomobilin buraxılış ilinə yox, yanacaq sərfiyyatının daha az işlədən avtomobillərə üstünlük verirlər. Bu səbəbdən də mühərrik həcmi 2500 kub santimetrdən yüksək olan maşınların satışı zəifləyib. Mühərrik həcmi yüksək olan minik avtomobil sahibləri ilə də həmsöhbət olduq və qiymətlərlə maraqlandıq. Avtomobilini satmağa gətirən Arif İsmailov deyir ki, real alıcı olsa 2003-cü ilin BMW markasından olan X5 avtomobilini 15500 manata satar. Halbuki bu avtomobillərin qiyməti 17-20000 manat civarındadır. 4-4 motordur. Hə. 2003-dür, 4-4 motordur. Qiyməti necədir? Qiyməti daha mə 15,5-a daha verərəm. İnternetə zada 17-yə zada qoymuşam. Prost pul lazımdır deyə də məcburam ucuz satan belə. Bu iri motorlara, iri həcmli motorlara tələbat var mı yəni? Yalan söhbətdir. İri motorum İridirsə, benzin elə bil az işlədir bu. Çox elə bilir ki, motor iridirsə, benzini çox işlədir. O yalan söhbətdir. Mənim bacım oğlunda bu maşından var, onun 3 idi motoru. O deyirdi dayı, mənim maşınım səndən çox işlədir, sənin maşınından. Motor güclü olduqca, benzini az işlədir maşın. Nə qədər içir, belə deyək, alverçi dilindən desək? Sərfiyyat nə qədər? Mən bunu sözün düzü dəqiq yalan deyərəm, yoxlamamışam. Ancaq onu biləm ki, trasta bu hardasa 13 litr işlədir. Bazara həmişə olduğu kimi Almaniya istehsalı olan Mercedes liderliyi edir. Mercedes markasından olan avtomobillərdə də bahalaşma nəzərə çarpır. Bu avtomobillərin buraxılış ili köhnə olsa da tələbat olduqca böyükdür. Valla təzə ildən bu gömrük rüsumları biraz dəyişdiyinə görə aksiz vericisi yəni artırıblar. Ona görə ən çox da biz Almaniyadan gələn maşınlar Mercedesdir. Bu maşınların yəni gömrükləri qalxdığına görə qiymətlərində artım görünür. 2005-ci ildən yuxarı maşınlar gəlir, rastlamaşq olunur hal-hazırda. O maşınlar da yəni hal-hazırda baxırsan ki, bir 2000-3000 manat dəyərində fərq var bazarda. Maşınımız Mercedes E-klasdır, 220 dizel motordur. 2008-ci ildir. Avantgard modeldir. Yəni çox ekonomik, təzə gətirmişik, sürə-sürə gəlinən maşındır yəni. Qiyməti necə dediniz? Qiyməti də 27500 manat qardaş bugünkü günü. Yəni əvvəl neçə idi? Məsələn bir ay bundan əvvəl. Bir iki ay bundan qabaq nəzərə alsaq, harca bir 25000 manata qədər bu maşınların qiyməti vardı. Yəni 2000 manat fərq edir daha. Bəli.
Rüsumların artırılması xəbərini eşidən alıcılar isə təşvişə düşüb. Onlar avtomobillərin daha da bahalaşacağından ehtiyatlanırlar. Alıcılar deyir ki, aksiz dərəcələri artırıldığı üçün alverçilərin çoxu bundan istifadə edərək qiymətləri bir qədər də şişirdirlər. Bazarda ən çox C və Y kateqoriyasından olan avtomobillər satılır. Bazarda daha çox mühərrik həcmi 1600 və 2400 kub santimetrədək olan avtomobillərə daha çox tələbat var. Az benzin işlədən maşın istəyirik. Necədir qiymət? Hə, qiymətlər bahalaşıbdır. Hamı küyə çıxır cəmaati, qiymətlər maşınlar bahalaşır, qiymət qalxacaq, aksizlər bahalaşır. Ona görə hamı elə ona görə qiymətlərini baha deyirlər. Nə maşın axtarırsınız? Az benzin işlədən, nəm Opel-zə də olsun belə maşın olsun. Ki bazarda bu dəqiqə özünüzlə nəzər salsanız görərsiniz ki adam azdığı. Hər hansı bazar günü, 6-cı gün nəzərdən keçmək. Bazar günü bu dəqiqə azdır. Səbəb nədir? Səbəb qiymətlərin qalxması, tərəddüd edirlər. Bilirsiniz bir ara qiymətlər qalxdı, riski düşdü. Bu alıcılar tərəddüd edir ki, indi hal-hazırda qalxar, düşər. Ona görə də ki uzadırlar vaxtı. Ancaq bu dəqiqə bazar günü bazara gələn müştərilər ancaq baxmağa gəlir. Maşının ili 2000-ci ildir. Qiyməti də ki 17 yarımdır. Yəni 17500 manat. Bəli, bəli. Manatla da. Yəni. Manatla bəli. Neçə motordur? 3-2 benzin. Baha deyilmi sizcə? Belə götürəndə yəni ki bazarla yəni baha deyil. Yox, baha deyil. Ona görə ki keçən il mən bu maşını hələ paşda keçən il aldığım qiymətə deyirəm. Ancaq ki ümumiyyətlə belə götürəndə bir 2000 baha deməliyəm. Demirəm də. Harda baxarsınız? İli nədir? Qiyməti 7 yarım. 7 yarıma deyirsiz. Bəli, bəli. Model nədir? Opel Astra. Opel Astra. Universal. 7500 manata deyirsiniz. Bəli, bəli. Qutaran qiymətlərdir. Valla qutaran qiyməti baxır alıcının istəyinə, bizim də sərf eləməyinə. Hə, real alıcı gərək gəlir desin ki, gücüm çatan budur, biz də bilək ki. Maşının vəziyyəti necədir? Yaxşı. Alman maşını axtarıram da. Mercedes, Opel, nə bilim, görək də inşallah. Qiymətlər necədir? Bahadır, baha. Mercedeslər bahadır yəni? Bahadır, Mercedes də bahadır. Ümumiyyətlə maşın hamısı qalxıb. Hamısı. Amma tələbat daha çox Alman maşınlarından. Hə, Alman maşını əlbəttə ki, Alman maşınlar. Bu bir qədər də qiymətlər bahalaşdırır da biraz. Bəli, bəli, əlbəttə ki, qardaş. Nə qədər fərq eləyər yəni bu 1-2 ay ərzində? Hə, nə bilim, valla 4 ay bundan qabaq mən maşın almışam 6500-ə, indi həmin maşın 9000-dir, 8700-dir, baxır qiymətə də. Yəni 3000-ə qədər bahalaşdırır. 2500-3000 qalxıb. Bir zamanlar dəbdə olan Sovet istehsalı Niva markalı avtomobillər isə maraq azalıb. Bu markadan olan avtomobillər rənginə və model fərqinə görə müxtəlif qiymətlərə təklif olunur. 10.000 manatdan 18.500 manat civarında dəyişir.